Hal-hazırda Ağdaşın Orta Ləkki kəndindəyik. Təbii ki, hər kəndin özünə görə problemləri var. Amma bizə bu kənddə Xavər ananın evinin qəzalı olduğu haqqında məlumat verdilər və biz də gəlib evi çəkməyə özümüzə borc bildik. Bəlkə media vasitəsilə Xavər ananın problemlərini göstərsək, o problemlərin həllinə müəyyən yardımcı ola bilərik. Hal-hazırda ev sahibəsi Xavər ana yanımızdadır. Evin durumunu görürük, ev uçma təhlükəsi ilə hər an üz-üzədir. Neçə ildir burada yaşayırsınız? 22 ildir, 23 ildir mən bu evdə yaşayıram. 3 dəfə, 4 dəfə mən getdim qəbula düşdüm, mənə dedi ki, mənim büdcəmdə pul yoxdur. Get özün nə qarsan qarsa, mən ev tikən döyüləm dedi. Get dedi, evi tik dedi. Kimdən gedir söhbət? Kimin qəbuluna düşdünüz? Ağdaşın, nə bilim, bax bu Ağdaşlar təzə, daha o birisi seçilən var idi, bilmirəm onu adı nədirsə. Mən bir həyat, dünya görüşüm olmadığına görə mənə heç bir kömək eləmədilər. Siz icra hakimiyyətinə müraciət etdiniz? Bəli, elədim, elədim. İcra hakimiyyətinə müraciət elədim, mənə dedi ki, mənim büdcəmdə pul yoxdur. Get işi gör cinən özün, get sən öy tikəndə öyləm mən. Kənd rəhbərliyi, kəndin icra nümayəndəsi, bələdiyyə müraciətiniz nə idi? Bəli, onlara da elədim. Onlar da dedi. Onlar da dedi ki, bizim büdcəmizdə pul yoxdur dedi. Gedin dedi, özünüzün gücünüz nəyə çatır, onu eləyin. Mənim də iş qüvvəm yoxdur. Bir dənə oğlum var, o da xəstədir. Yoldaşım 2 il, 3 il xəstəsinə baxdım. Qazandığım iynəmdə dərmanı doldu. Onun da xeyri olmadı, getdir həmət. Özüm də xəstəyəm. Asma bronxi xəstəliyindən əziyyət çəkirəm. Neçə ildir? Pulum olmadı deyənə gev oradan şeydən keçməyə, təmizlikdən keçməyə mən kəsdilər. Pensiyamı da mənə vermədilər. İndi bəs nə ilə dolanır? Heç nə, elə belə bax, kim bir loxma çörək verər, onu ilə dolanacaq. Hər halda sizin eviniz bu vəziyyətdə, heç kim də işləmir. Bunu sosial yardımlardan alırsınızmı? Xeyr, qabaq bir dəfə biri gəlmişdi, arzu adında biri gəldi, yoxladı. Gəldi, bir illik verdi, ondan sonra bu köçürlərindən sonra, komputerə köçürlərindən sonra bağlandı. Nə ilahələdim, getdim, gəldim, vermədilər. Yağış yağanda qoşularda qalıram. Bu qoşuda qalıram, gedirəm, o qoşuda qalıram, nə bilim. İlan çəyindən qorxuram. Gecə səhərə qədər yatmıram ilan üçün. Qorxuram ki, ilan gələr, vurar bizi. İndiyə qədər bu qədər müraciət etmişsiniz icra hakimiyyətinə, yerli orqanlara, sosial məsələlərlə bağlı. Heç mi sizə acımadılar, heç mi sizə bu problemin həlli ilə bağlı yol göstərmədi? Heç kim bizə yol göstərmədi, heç kim. Kimə dedisə, dedi ki, bizim büdcəmizdə pul yoxdur. Gedin, özünüz tikin, dedi. Cəmaat dedi, öy tapır, torpaq da hələ sən dedi, söhünginə sən dedi, torpağın var, dedi.